Hər vaxtınız xeyirli olsun, hörmətli kanal izləyiciləri. Xırdalanda belə bir iki ailə yararlı, yəni 2 mərtəbəli 6 otaqlı həyət evi satışdadır. Evin birinci və ikinci mərtəbəsində də 3 otaq, mətbəx və hamam otaqları yerləşir. Bura evin həyəti və bir də evin üst görünüşünü göstərim. Belə bir həyəti, evin bax bu yan tərəfində də həyət var. İkinci mərtəbə qalxmaq üçün pilləkən burada. Burada bir kladovka yerləşir. Gördüyünüz kimi həyətdə də üzüm ağa çəkilir. Burada da bir hamam otağı yerləşir. Və bax burada birinci mərtəbədə bir dəhlizi, hamam otaqları və otaqlar yerləşir. Hamam otaqları ayrı-ayrıdır. Onu bir də göstərim. Belə bir sanuzeli göründüyü kimi ayrı-ayrıdır. Burada bir otaq və qapısı bağlıdır. Ora baxa bilmirik. Bura ikinci bir otaq. Yəni digər bir otaq oradır ki, oranın qapısı bağlı olduğu üçün otağa baxa bilmirik. Burası isə üçüncü bir otağı. Və burası isə mətbəxi. Ev genişdir, otaqların hər birinə gün işığı düşür. Dəhliz göründüyü kimi metlaq döşənibdir. Tam təmirli vəziyyətdədir. Yəni bax bu birinci mərtəbə. İndi isə ikinci mərtəbə ilə tanış olaq. Burada ikinci mərtəbədə qalxdıqda ikinci mərtəbədə belə bir eyvanı yerləşir. Geniş bir eyvandır. Gördüyünüz kimi pəncərələr də indi geniş bir pəncərə. Kombi aparatı və ikinci mərtəbədə dəhlizi. Burada sol tərəfdə hamam otağı yerləşir. Mətbəx kafelli. Burada bir otağı. Onu da qeyd edim ki, evin göründüyü kimi otaqlarında radiatorlar və kondisioner üstündə işıq xətti hər bir otaqda çəkilir. Kondisioner üçün işıq xətti orada da var. Bura yataq otaqları idi və burası isə zal otağı. TV üçün də işıq xətti çəkilibdir. Evin qiymətində münasib və evin qiymətində də endirim olunacaqdır. Sonuncu göstərəcəyim yer isə ikinci mərtəbədə yerləşən mətbəxi və döşəməsi də istilik sistemidir. Buradan da balkona çıxışı. Burada isə hamam otağı idi ki, onu da girişdə qeyd etmişdim. Ev göründüyü kimi iki ailə üçün yararlıdır, 6 otaqdan ibarətdir. Qiymətində də endirim olunacaqdır.